Doktor Müseyib Əhmədov 1994-cü ildə Azərbaycan Tibb Universitetini bitirib. 1994-1995-ci illərdə bir saylı hərbi hospitalda travmatologiya və ortopediya ixtisası üzrə internatura təhsil alıb və 1997-1998-ci illərdə Ukraynanın Xarkov şəhərində Sitenko adına Travmatologiya və Ortopediya İnstitutunda ordinatura keçib. Həkimlik fəaliyyətinə Ukraynanın Mariupol şəhərində başlayan Müseyib Həkim vətənə qayıtdıqdan sonra Dövlət Tibb Müəssisəsində 2002-2009-cu illərdə Səudi Ərəbistan Krallığının Bureydah şəhərində yerləşən Bureydah Mərkəzi Hospitalında həkim travmatoloq ortoped kimi çalışıb. O, 2009-cu ildən etibarən Mərkəzi Gömrük Hospitalında fəaliyyət göstərir. Ön çapraz bağın bərpası və menisklərin parsial menisklikləmə əməliyyatı planlaşdırıldı. Təbii ki, qapalı olaraq, artroskopik olaraq. Və tərəfimizdən 2 gün öncə, deməli, sağ dizdə ön çarpaz bağın artroskopik bərpası əməliyyatı və menisklikləmi əməliyyatları həyata keçirildi. İndi hal-hazırda xəstə özünü necə hiss edir? Hal-hazırda xəstəmizin özündən də sorsarı özünü... Samir Quliyev, ayın 20-si əməliyyat olub. Artıq 2 gündür. Özümü çox yaxşı hiss edirəm. Artıq aktivləşmək üçün deyəndə durub gəzirəm. Gündə yəni 4-5 dəfə gəzirəm. Rahatdır. Yəni ağrılarım yoxdur demək olar. Azalıb, günbəgün azalır. Özümü çox rahat hiss edirəm. Belə deyək ki, hansı idman növündə olub? Basketbolda. Basketbol oynayarkən ehtiyatsız hərəkət elədim. Dizim zədələndi. Biraz istəyirdim doktora, sağ olsun. Çox sağ olsun Müseyib doktor da. Əməliyyat keçib, uğurlu keçib. Özümü çox rahat hiss edirəm. Doktor, nə vaxt evə yazılacaq? İnşallah sabah xəstəmizi evə ambulator şəraitdə evə göndərəcəyik. Bunun üçün tövsiyələrimiz və müalicələrimiz ambulator şəraitdə davam ediləcək. Yəni əməliyyatın aparılması və əməliyyatdan sonra xəstə təqibləri, yəni beynəlxalq protokollara, təsnifatlara uyğun şəkildə həyata keçirilir və evə tabuç olduqdan sonra xəstəmizə həm fizioterapiya təbii ki, başlanmalıdır. Çünki ön çarpaz bağın bərpası dövründə, bu çarpaz bağın bərpası dövrü adətən 4-6, 8 aya qədər davam edir ki, xəstənin tam əvvəlki, belə deyək ki... Deməli, ev şəraitində də hələ müalicə almalıdır. Ev şəraitində müalicə alınca və əlavə ev şəraitində müalicə, tibbi reabilitasiya, xüsusi idman hərəkətləri vermişik və o evdə davam ediləcək və paralel olaraq fizioterapiyaya davam edəcək. Biz tərəfdən də növbəti günlərdə, həftələrdə sıxı-sıxı təqib olunacaq. İnşallah əməliyyatımız da başarılı keçib, nəticələrimiz də inşallah uğurlu olacaq. İxtisası üzrə bilik və bacarıqlarının artırılmasına daim çalışan Müseyib Həkim 2001-ci ildə İxtisası üzrə bilik və bacarıqlarının artırılmasına daim çalışan Müseyib Həkim 2001-ci ildə Əziz Əliyev adına Azərbaycan Dövlət Həkimləri Təkmilləşdirmə İnstitutunda Travmatologiya və Ortopediya ixtisası üzrə 3 aylıq ixtisas artırma kursunu. 2004-2010-cu illərdə isə İsveçrə, Malta və Ukraynada sintez və travma mövzusunda kursları bitirib. Təxminən 1 saat öncə biz yuxarıda əməliyyat olmuş xəstəmizi vizit elədik. Əməliyyatı ilə bağlı bilgi məlumat verdim. Tamaşaçılara və əhalimizə daha əyani olmaq üçün bu tablo üzərindən bir izahat vermək istəyirəm. Bu bizim diz oynağımızdır. Bu ön çarpaz bağ şəkli, bu isə arka çarpaz bağ. Və bu dizin içərisində olan bax, bu elementlər isə menisklərdir. Medial və lateral menisklər. Dediyim ki, menisklərin funksiyası dizdə ayağın amortizasiyasının stabilliyini saxlamaq üçündür. Ön çarpaz bağ isə dizin önə doğru stabilliyini saxlamaq üçün. Yəni diz önə doğru qaçmamasını mobilliyi saxlamaq üçün olan bir bağlardır. Bunlar çox önəmli bağlardır. Yəni bu bağların sınması, qopması xəstələrimizi gələcəkdə əlilliyə qədər gətirib çıxarda bilir. Həmin dediyimiz əməliyyatda artroskopik dediyimiz əməliyyat diz oynağına 2 dənə dəlikdən daxil olunur. Bax o da əyani olaraq şəkil olaraq bax belə bir diz oynağı belə bir skopla daxil olunur və digər kəsici alətlərlə dizdə olan menisk elementlər təmizlənilir. Daha sonra onların belə deyək yatağı hamarlanır. Bu menisklikləmə əməliyyatı bu qədər. Və digər isə ön çarpaz bağ
qopmuş hissəsi oynaqdan artroskopik olaraq təmizləndi və daha sonra isə digər əlavə kiçik kəsiklə öz insanın özündə olan gracilis və semitendinoz bağlarından əzələ vətərlərindən greft götürülərək, yəni oradan o material götürülərək biz təşkilə olaraq onu oynaqda ön çarpaz bağın anatomiyası pozmadan tunelizasiya edilərək ön çarpaz bağın yerinə fiksə edilir. Yuxarıdan və aşağı yuxarıdan endə batından, aşağıdan isə xüsusi sorulan vidayla fiksə edilir. Əməliyyatın gedişi bu qədər, bu cür olur və əməliyyatda ən önəmli olan bir şey odur ki, əməliyyatımız qapalı şəkildə, yəni artroskopik şəkildə həyata keçirilir. Düzdür, bu yanaşmalarda xəstələrə açıq üsulla da ön çarpaz bağın əməliyyatı oluna bilir. Amma xəstələrin sonrakı reabilitasiyası baxımından, aktivləşməsi baxımından və oynaqda əlavə qalıq əlamətlərinin kontrakturların yaranmaması üçün ən gözəl tövsiyə olunan, yəni müasir təbabətimizdə, yəni artroskopik yanaşmalarla bu əməliyyatımız həyata keçirilir. Digər məsələlər biz oynaqlarda artroplastika, yəni oynaqların endoprotezləşməsinə bayaq toxunduq. Məlumat üçün deyim ki, bax bu şəkildə gördüyümüz diz oynağıdır. Bu bizim normal biləcəyimiz diz oynağıdır. Oynaq qığırdaqları hamardır, heç bir problem görsənmir. Amma digər bir xəstəmiz gəlir, dizində dəhşətli ağrıları var, gəzə bilmir, yeriyə bilmir, dizlərdə artıq deformasiya yaranır. Rentgen müayinəsində dizdə bax qığırdaqların əriməsi, yeyilməsi və bu şəkildə kənarı osteofitlərlə müşahidə olunan belə bir artroz tablosu klinikasını görürük. Oynaqların endoprotezləşməsi dedikdə konkret diz oynağında, bax bu diz oynağına qoyulan implantdır, yəni total endoprotezdir. Bu bizim femur, yəni bud elementi, komponenti, digər isə tibia, yəni baldır komponentidir. Arada gördüyümüz bu ağ isə bizim oynaq qığırdağımızı süni əvəz edəcək insert adlanır. Bir daha qeyd etmək istəyirəm ki, bu isə bizim bud sanaq oynağının şəklidir və bu burada isə göstərilən şəkildə bud sanaq oynağının endoprotezləşdirilməsi əməliyyatının belə deyək sxematik şəkli burada öz əksini tapmışdır. Dediyim kimi, yəni mərkəzi gömrük qospitalı olaraq bizim travmatoloji bazamız demək olar ki, müasir Avropa və ya standartlarına tam olaraq cavab verir. Yəni xəstələrdə qapalı və açıq üsullə osteosintez əməliyyatları, uzun borulu sümüklərdə qapalı pərçimlənən interlocking sistemi vasitəsilə demək olar ki, bütün əməliyyatlarımız uğurla həyata keçirilir. Çalışdığı sahələr üzrə ortopedik və travmatoloji müayinələrin müasir metodlarla aparılması, sınıqların cərrahi müalicəsi, süni oynaqların köçürülməsi, vertebra cərrahiyyəsi, artroskopik cərrahiyyə, ön çarpaz bağ, menisk çırılması, idman travmaları, uşaq ortopedik cərrahiyyəsi, uşaqlarda anadan gəlmə anomiyalar və deformasiyalar estetik ortopedik cərrahiyyədə böyük təcrübə qazanıb. 2014-cü ildə İtaliyanın Roma şəhərində oynaq və sümük cərrahiyyəsi, 2016-cı ildə isə Avstriyanın Salzburg şəhərində uşaq ortopediya və travmatologiyası, 2017-ci ildə Türkiyənin Antalya şəhərində 27-ci Beynəlxalq Türk Ortopedik və Travmatoloji Konqresində, 2018-ci ildə isə İspaniyanın Barcelona şəhərində Avropa Ortoped Travmatologlar Assosiasiyasının 19-cu Konqresində iştirak edib. Doktor Müseyib Əhmədov Səudiyyə Ərəbistanı Tibb Assosiasiyasının üzvüdür. Zakir Rəmli, Çingiz Abdullayev, Səs TV.